وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Şübhəsiz ki, məscidlər Allahındır. Allahdan başqa heç kəsə dua etməyin. Mühtərəm müsəlmanlar, ən birinci təqvalı mövzu çağırıram. Və necə bilirsiniz, artıq Zilhəccə ayının son günləridir. Və bu, o deməkdir ki, artıq 1437-ci il sonu yetir. Yəni, müsəlmanın elə bir ki, yeni ili gəlir bir neçə gündən sonra. İl dəyişir. Çünki müsəlmanlarda ilin dəyişməsi Zilhəccə ayının bitməyi ilə Məhərrəm ayının girməyi ilə olur. Yəni, Məhərrəm ayı yeni ildir. Və bu, elə-belə gündə deyil. Bugün, yəni o gün, ilin dəyişən günü, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Məkkədən Mədinəyə hicrət eləyib. O, böyük hadisədəsində. Hicrət hadisəsi böyük hadisədir. Ona görə sahabilər, Əbu Musa Əşari, daha doğrusu, Əbu Musa Əşari, Ömər bin Xattab xəlifə idi, Əli bin Əbi Talibin kürəkəni. Məktub yazır ki, bəs səndən məktublar gəlir. Tarix olmadığını görə, tarix yox idi. Biz bilmirik hansı əvvəldir, hansı sonradır, çətinliyi çəkirik. Artıq İslam dövləti böyümüşdü Ömər bin Xattabın vaxtında və sahabi yazır ki, xəlifəyə ehtiyac var. Və Ömər bin Xattab da sahabələri yığır, məsləhət eləyir. Osman, Əli və s. onlarla məsləhət eləyir sahabələrlə və orada cürbəcür fikirlər səslənir ki, tarixi Hasandan başlayaq. Və orada cürbəcür fikirlər olur. Bəzilər deyirlər vəh gələn gündən, bəzilər deyir Peyğəmbər sallallarsan doğuluş günündən. Və orada qeyd olunur ki, həmçinin fikirlərdən, həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin Məkkədən Mədinəyə köçən günündən hesablayaq. Və qəbul olunur. Qəbul olunur. Çünki hicrət böyük hadisədir, qardaşlar. Yəni hicrət, yəni köç. Məkkədən Mədinəyə köçməyi, Peyğəmbər sallallahu aleyhi ve sellemin köçməyi böyük hadisədir. Ona görə deyirlər, gəlin o gündən sayaq. Sadəcə sonra deyirlər, yaxşı. Hansı ay birinci olsun? Yəni, hansı aydan ilin dəyişməyin hesablayaq? Və yenə fikirlər səslənir və belə qərara gəlirlər ki, Ömər bin Xattab da belə seçim edir. Ömər bin Xattab seçir bu tarixi. Fikir versən, yəni, xoşun gəlməsə də qəbul eləməyəsən bunu. Və qərara gəlirlər ki, axırıncı ay Zilhəccə ayı olsun. Və belə yanaşırlar ki, çünki Zilhəccə ayında həc var, elə bil ki, həclə İslamın əhkamları tamamlanır və ayə də nazil olmuş ki, Ərəfə günü həc vaxtı din tamamlandı, deyirlər ki, din tamamlanır, ona görə Zilhəccə ayı qoyur, axırıncı olsun və ondan sonraki gələn ay isə əvvəlki ay olsun, deyirlər, onda Muharrəm birinci aydır. Belə sahabələr seçirlər. İli, ayı və Ömər-i Xattab seçib, Ömər-i Xattabın xilafəti vaxtında və belə Muharrəm ayı birinci ayı sayılır. Və bu hicrət hadisəsi, qardaşlar, təbii ki, bizdən lazımdır ki, bizə hicrətə toxunaq. Hicrət ərəb dilində tərk eləməkdir. Yəni, bir şeyi tərk eləmək, hicrət. Ona görə, o vaxt ki, mömin bir yeri tərk eləyib, başqa yeri köçür, ona deyirlər, hicrət elədi. Hicrət elədi. Lakin hər köçməyə də hicrət deyilmir. Hər köçməyə də hicrət sayılmır. Hicrət küfür diyarından, müsəlman diyarına köçəndə hicrət sayılır. Yəni, küfür diyarından, müsəlman diyarına köçəndə hicrət sayılır. Ona görə, əgər sən müsəlman diyarından
Tutaq ki, müsəlman diyarını köçsəndiysə, mən hicrət eləyirəm. Yox, hələ hicrət olmur. Hələ hicrət olmur. Həmçinin hicrət, qardaşlar, biz Peyğəmbər sallallahu əleyhi və səlləm fikir verəndə nə vaxt hicrət sayılır? O vaxt yox ki, məsələn, tutaq ki, sənə konfet vermədilər, sən incidin, mən buradan hicrət eləyirəm. Və ya məsələn, biraz əziyyət verdilər, yox. Yəni, biz görürük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm nə vaxt hicrət elədi? Nə vaxt hicrətə göndərdi? O vaxt ki, artıq həyata təhlükə var idi. Artıq görürük ki, dini yaşaya bilmirsən və artıq həyata təhlükə var onda. Və bu faydalardır, qardaşlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də həmçinin sahabələr Məkkə dövründə əziyyət çəkirdilər. Lakin o əziyyətlərə baxmayaraq Peyğəmbər sallallahu əleyhi və səlləm hicrətə getmirdi. 13 il qaldı Məkkədə. 13 il. Xabbab radiyallahu anhu deyir ki, ya Rasulullah, görürsən ki, bizə əziyyət verirlər və s. Dua ilə Allaha. Allah Taala bizə kömək eləsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də dedi ki, sizdən öncəkilər mişardan kəsirdilər. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm başı salır ki, yəni, səbirli olun. Hər çətinlikdən sonra çünki rahatçılıq var. Həmçinin fikir versəz, Peyğəmbər sallallahu əleyhi və səlləm əvvəlki ümmətləri misal çəkir. Ona görə də insan, xüsusən dəvətdə, xüsusən həyatda, əlhəmdülillah, din onun üçün ən böyük təsəllidir. Dində onun üçün böyük təsəllilər var. Ona görə insan ki, özünü öldürür, o günahkardır. O çıxış yolu deyil. İnsan hər bir çətinlikdə onun üçün təsəlli var. Və ən böyük təsəlli də peyğəmbərlərdir. Peyğəmbərlər baxmayaraq, necə məqam idilər Allah dərgahında, lakin əziyyət çəkəndə öldürürdülər onları. Ona görə sən də əziyyətə düşəndə Peyğəmbəri yada sal, Musanı, İsanı, Zəkəriyyəni, Məhəmməd sallallahu əleyhi və səlləmi. Nə üçün? O təsəlli sənin üçün gələcək rahatçılıq. Onunla insan rahatlaşacaq, sabit qalacaq, səbirli olacaq və o çətinlikdən çıxmaq yolların fikirləşəcək, axtaracaq, Allah da onu kömək eləyəcək. Və Peyğəmbər sallallahu əleyhi və səlləm 13 il Məkkədə qaldı və hətta o vaxt ki, hətta Qureyş yığılanacaq. Qureyş artıq gördülər ki, bunların obyektlərin pulla zəifliyi, yəni pirlərin yığışdılar, dedilər ki, gəlin, yəni cəmaat da artıq pirləri gəlmirdi, dedilər ki, gəlin öldürək. Yox, yığışdılar ki, neyniyək bu Muhammədlə? Muhammədlə neyniyək? Və bəzilər dedilər ki, tutaq. Və bəzilər dedilər ki, qovaq. Və bəzilər dedilər ki, öldürək. Əbu Cəhl bu fikri irəli sürdü. Düzdür. Qərara gəldilər ki, öldürmək. Lakin ikinci məsələ çıxdı. Dedi, yaxşı, kim öldürsün? Çünki bu qəbilələr arasında bu şiddətli idi. Yəni, kim öldürsün, səni sonra öldürürlər. Hətta baxmayaraq, Peyğəmbər sallallahu aleyhi ve səlləm onu qəbul eləmirdi, lakin qorxurdular ki, kimsə öldürsə onu öldürəcəklər, o qəbilə ilə düşmən olacaq. O dərəcədə qəbiləçilik, yerbazlıq var idi. Və ona görə belə qərara gəldilər ki, hər qəbilədən bir nəfər seçilsin, hamısı vursun birdən, daha heç kəsi öldürmək olmasın, yəni heç bir qəbilə ilə düşmənçilik olmasın. Belə qərara gəldilər. Hətta Allah subhanahu taala Ənfal surəsində buyurur ki, وَإِذْ يَمْكُرُ بِكَ الَّذ۪ينَ كَفَرُوا لِيُثْبِتُوكَ اَوْ يَخْتُلُوكَ اَوْ يُخْرِجُوكَ وَيَمْكُرُونَ وَيَمْكُرُ اللّٰهُ وَاللّٰهُ خَيْرُ الْمَاكِرِينَ Allah subhanahu ta'ala buyurur ki, وَإِذْ يَمْكُرُ بِكَ الَّذ۪ينَ كَفَرُوا Ya da sal ki bir gün kafirler seni لِيُثْبِتُوكَ ya hapsetmeyi اَوْ يَخْتُلُوكَ ya seni öldürmeyi اَوْ يُخْرِجُوكَ ya səni ölkədən çıxartmaq, Məkkədən qovmaq kimi fikirləşirdilər, hilə qururdular. Hilə qurmaq istəyirdilər. Allah da olan hiləsinə qalib gəldi. Allah hilə edənlərin ən xeyirlisidir. Düzdür, özünə layiq olan, düzdür. Allah subhanahu taala hilə sifəti, ayrıca hilə sifəti yoxdur onda.
Sadəcə kim Allaha hilə qurmaq istəyir, Allah ona hilə quracaq. Kim Allaha qarşı gəlsə, Allah ona qarşı gələcək. Və nəticədə nə oldu? Nəticədə Cəbrail gəldi, Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verdi ki, artıq belə qərar verilib və tərk elə Məkkəni. Və belə deyirlər ki, Əli ibn Əbi Talib balaca idi, uşaq idi, gəlib yatdı onun yerində və Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Bəkri götürdü, çünki həmişə onun yanında idi Əbu Bəkr. Əbu Bəkr inanırdı, sadiq idi Əbu Bəkr, Əli uşaq idi, Əli ilə çıxmadı. Əbu Bəkr dedi ki, Əbu Bəkr gəl, Əbu Bəkr həmçinin, Əbu Bəkr da Peyğəmbər sallallahu əleyhi və səlləm 2 yaş balaca idi, yəni yaşı deyirlər, yaxın idilər bir-birlərinə, yaşda da. Və Əbu Bəkr götürdü səfərə və səfərdə də Qureyş təbii ki, gəldilər, gördülər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm çıxıb və bunu bilirsiniz təxminən, yəni çıxdılar izinin dalınca, hətta mağaraya gəldilər. Əbu Bəkr radiyallahu anh deyir ki, əgər aşağı baxsaydılar belə, ayaqlarımızı görərdilər. Və lakin ona görə narahat idi Əbu Bəkr və o vaxt Allah subhanahu taala ayə nazil elədi və Peyğəmbər Allah subhanahu taala bu ki, "Lə təhsən innallaha ma'ana." Peyğəmbər sallallahu əleyhi və səlləm o ayəni Əbu Bəkr oxudu ki, narahat olma, Allah bizimləndir. Allah bizimləndir və nəticədə onlar sonra çəkildilər mağaradan. Amma o rivayətlər ki, gəlib qardaşlar, o sirada ki, örümcək var idi mağaranın üstə, qapısında. Hətta deyirlər, quş gəlib, hətta yumurtamışdı, artıq yumurta var idi orada. Bunlar hamısı səhih deyil. Bunlar hamısı, yəni, səhih deyil. Sadəcə Allah-u Teala onları qorudu. Və salam. Allah-u Teala qoruyanda ehtiyac yoxdur o örümcəyə və s. və s. Və belə Peyğəmbər sallallahu aleyhi ve sellem Əbu Bəkrlə gəldilər Mədinəyə. Və o gündən, qardaşlar, İslam tarixi başladı. Yəni, o gündən hesablanmağa başladı. Ömər ibn Xattabın vaxtında. Sadəcə, nə üçün bu hadisəyə qısa toxundu? Bu hadisədə böyük faydalar var. Böyük faydalar var. Faydalardan, məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem və sahabələr tabi olmaq. Çünki bizim tarix dinimizə bağlıdır. Necə bu 2016-cı il, o da dinə bağlıdır, xristiyan dininə. O da dinə bağlıdır. Əgər hələdirsə, hələ öz dinimiz var da, ehtiyac yoxdur xristiyan tarixinə və ya xristiyanlərə və ya başqasına. Öz tariximiz var. Öz dinimiz var, müsəlman, daha düzgün, daha haqq, daha hamısını tanıyan, bütün peyğəmbərləri tanıyan. Orası dinlərdə belə şey yoxdur. Onlar birini tanıyır, obisləri tanımır. Ələ salırlar. Orası peyğəmbərləri. Amma biz yox, əlhamdülillah. Biz hamısını qəbul edirik. Əksinə müdafiə edirik onları. Obisilərdən. Əksinə. Dinimiz var, tariximiz var, əlhamdülillah. Hicrət tarixidir. Həmçin bizim hicrət tarixi, qardaşlar, can, yəni, diridir, hissidir, aya bağlıdır. Ay ya 29 olur, yasa 30. Amma o birisi, qardaşlar, 28 heç bilmirlər nədir, nənə bağlıdır. Biri nəsə deyib ki, ağlına gəlib 28 olsun. O birisi 31 deyib, nə bilim, 30 və s. Amma İslam tarixi heç nə çatamaz təqviminə. Hissidir, kainatla bağlıdır, əlaqəlidir. Hər tərəfdən, qardaşlar. Və bunda Peyğəmbər sallallahu əleyhi və səlləm tabiçiliyi var. Həmçə sahabələrə, raşid xəlifələrə. Ömər ibn Xattabın vaxtında bu tarix təyin olundu. Və həmçinin, qardaşlar, nə vaxt hicrət vacib olur? Yəni, tərk eləmək. Yaşadığın yeri. O vaxt ki, artıq həyat və təhlükə var belə. Yoxsa bir damcı şey olan kimi, hamımız gedir yaxşı və dəvət. Və düzgün fikirləşmir bəzi qardaşlar. Deyir ki, mən hicrət edirəm. Buradan Türkiyə. Türkiyə hicrət sayılır. Türkiyə hicrət sayılır. Müsəlman ölkəsində hicrət sayılmır. Yox, əgər Darül Küfürdürsə, orada da Darül Küfürdür. Darül Küfürdən Darül Küfürə də hicrət. Neysə. Yəni, hicrət küfür diyarından müsəlman diyarına olur. Və həmçin qardaşlar, sonda, bax, Peyğəmbər sallallahu əleyhi və səlləm artıq öldürmək istəyirdilər, hədələyirdilər. Artıq bacarmadı, çıxdı. Və lakin çıxanda da dedi ki, Məkkəyə baxdı, dedi, sən mənə ən sevimli şəhərsən yer üzündə. Qövmüm məni çıxartmasaydı, mən çıxmazdım.
Hətta çıxmayacaqdı yenə. Yəni ölüm qərarı gəlməsəydilər Qureyş onu öldürməyə qərar gəlməsəydilər yenə tərk eləməyəcəkdi Məkkəni. Hələ qalacaqdı orada o vəziyyətdə. Yəni səbrə bax. Yəqinliyə bax. Təvəkkülə bax. Və həmçinin qardaşlar siradan nə faydalar var? Yəni bu köçdən, hicrətdən insan özünə sadiq adamı seçmək. Səfərə gedəndə, ağır bir məsələ olanda elə adam seçməlisən ki, arxayın olasın ona. Abubakırı seçib. Həmçinin faydalardan qardaşlar, həmçinin Kəbənin əzəmətliyi. Peyğəmbər sallallahu əleyhi və səlləm baxmayaraq əziyyət çəkirdi orada. Hətta bəzi sahabələri göndərmişdi, icazı vermişdi, hətta həbişə getməyə. Valla ki, özü çıxmırdı. Yəni, Kəbənin əzəmətliyinə görə. Həmçinin qardaşlar, sahabələrin şücaətli olmaqları. Bax, Əli ibn Əbi Talib düzdür, uşaq idi, və lakin yatdı onun yerində. Və ya Əbubəkr bildi ki, təhlükəli yoldur. Qureyş tutub öldürə bilər. Lakin çıxdı Peyğəmbər sallallahu əleyhi və səlləmlə. Həmçinin qardaşlar, həmçinin insan Allaha təvəkkülləməlidir, səbəb götürməklə. Bax, Peyğəmbər sallallahu əleyhi və səlləm, baxmayaraq Allaha təvəkkül edənlərin ən yüksək məqamındadır. Və lakin səbəb götürdü. Yəni, dedi ki, yerimdə biri yatsın. Sonra səbəb götürdü. Əbubəkr dedi ki, gəl yanımda. Demədi, mən Peyğəmbərəm. Mən Peyğəmbərəm, mənə heç nə lazımdır. Mən Allaha təvəkkül edəmişəm, mənə heç nə olmaz, yox. Və ya sufi şeyxləyə kimi uçmadı Məkkədən Mədinəyə. Sufi şeyxləyə olsaydı, onlar uçardılar. Yox. Hələ şey yox idi, qardaşlar. Onlar hamısı nağıldır, cəfəngiyyat, insan. Düzdür, təyyarən uçmaq olar. Amma özü belə uçmaz. Özü uçmaz. Biz də uçuruq, lakin təyyarənə. Sonra həmçinin, qardaşlar, həmçinin fikir versəz hicrət hadisəsinə Allah tərəfindən gələn kömək səbrə bağlıdır. Səbrə. Yəni, kömək Allahdan gəlir. Şək yoxdur, Allah-u Teala vəd edib möminlərə kömək. Lakin o köməyi qazanmaq üçün insan gərək düzgün ola, Allahla düzgün münasibətdə, Allaha təvəkkül eləməlidir. Səbəblə, səbəblərlə yəqinlik, şək olmamalıdır. Və həmçinin, qardaşlar, səbir. Səbir kömək gətirir. Səbir çıxış yoludur. Aydındır, qardaşlar, necə səbirlədi müsəlmanlar orada, sonda çıxdılar. Səbirlədi Peyğəmbər sallallahu əleyhi və səlləm sonda çıxdı. Və sonra Allah Taala nə etdi? Qələbə çaldılar, sonra qayıtdılar Məkkəyə. Qayıtdılar. Həmçinin qardaşlar, hərdən geriyə çəkilmək lazımdır. Geriyə çəkilmək o zəiflik əlaməti deyil. Geriyə çəkilmək uduzmaq deyil. Hətta udmaqdır. Hərdən insan geriyə çəkilir, udmaq udur. Udur, ona görə hicrətdən o hicrət eləmək o demək deyil, Peyğəmbər sallallahu əleyhi və səlləm zəif idi və ya uduzdu və ya qorxdu və s. Yox, o qələbə idi. Sonra qayıtdı. Necə Xalid ibn Valid? Xalid ibn Valid Rumlularla döyüşürdü, gördü ki, Rumluların sayı çoxdur. Müsəlmanlar azdır. Baxdı ki, mümkün deyil. Mümkün deyil və qalan müsəlmanları da öldürəcək hamısın. Ölümünə səbəb olacaq. Əmirliyi ki, geriyə çəkinin. Peyğəmbər sallallahu əleyhi və səlləm eşidir, təbrik eləyir qələbənə. Xalidi təbrik eləyir qələbənə. Baxmayaraq geriyə çəkiliblər. Yəni, hərdən geriyə çəkilmək özü qələbədir, qardaşlar. Həmçinin, qardaşlar, yəni faydalardan kim Allah üçün bir şeyi tərk eləsə, Allah subhanahu təala onun əvəzin verər, ondan da xeyirlisin. Məkkəni tərk elədi. Məkkə Mədinədən üstündür. Və lakin Allah-u Teala Mədinəyə verdi və həmçinin Məkkəni də sonra bir yerdə onunla. Və həmçinin hicrət hadisəsində, qardaşlar, bu il, buna da toxunaq ki, il dəyişir artıq. Özvə hesaba çək. Düzdür, insan özünü həmişə hesaba çəkməlidir. Həmişə baxmalıdır, düz deyir, bugün düz danışdı, nələr düz eləməyib, düzətsin özün. Həmçinin baxma, bir il keçib. Bir il, 1437, bir il keçdi. Bax, nə səhvlər olub, özü və hesaba çəkinən. Həmçin, bax ki, vaxt gedir.
Vaxt uçur, daha doğrusu gedmir, uçur. Sadəcə tövbə ilə vaxt gedir. Tövbə ilə, həmçinin insan bilmir nə vaxt öləcək. Nə vaxt öləcək bilmir. Hər saniyə bu baş verə bilər, qardaşlar. Ona görə hər cür yollarla, ona görə tövbə ilə, tövbəli ol ginə, ibadətdə ol ginə və əgər namaz qılmırsansa başla və ya məsələn, hansı günahlar edirsənsə tərk elə. Hətta öləndə müsəlman kimi öl, Allaha təslim olan qul kimi öl və təbii ki, bu faydalar çoxdur. Sadəcə bununla kifayətlənir. Allah subhanətlə bizi eşit faydalardan etsin. Allah müsəlmanlara kömək olsun. Qulu əzə və istəxfirullah li və ləkum və lisə ilə müsləmin min kulli dəm. Əstəxfiru, innəhu huvəl-ğafurur rahim.